Qubadlıda Ermənistanla dövlət sərhəddində yeni hərbi hissə fəaliyyətə başlayıb. Bu barədə Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən məlumat verilib. Açılış münasibətilər! Tədbir iştirakçıları hərbi hissədə xidmətin təşkili üçün yaradılan şəraitlə tanış olublar. Dövlət Sərhəd Xidməti rəisinin müavini General Leytinant Azad Ələkbərov çıxış edərək, Dövlət Sərhəd Xidmətinin rəisi General Polkovnik Elçin Quliyevin təbriklərini şəxsi heyətə çatdırıb. Bildirib ki, son 2 ayda işğaldan azad edilən ərazilərimizdə 10 yeni hərbi hissənin açılışı olub. Hərbi hissələrin xidməti döyüş fəaliyyətinə başlamasının dövlət sərhədinin mühafizəsi üçün böyük əhəmiyyətə malik olduğu da vurğulanıb. Milli dövlətçiliyimizin banisi ümumili lider Heydər Əliyevin dövlət sərhədinin mühafizəsinə ciddi önəm verdiyindən də bəhs olunub. Azərbaycan sərhəd mühafizəsinin böyük inkişaf yolu keçməsi, prezidentin Ali Baş komandanlığı altında hazırki xidməti nailiyyətlərin əsaslı şəkildə yerinə yetirilməsi önə çəkilib. Tədbirin sonunda sərhəd xidmətində fəaliyyətinə görə yüksək nəticələr göstərən hərbi qulluqçular təltif edilib.